Ya düzdürsa keçən xütbələrdə biz qeyd etdik ki Allah Taala əsl namaz qılanların xüsusiyyətlərini vurğuluyor, həqiqi namaz qılanların əlamətlərini qeyd edir. Həm özünü ağlılı bilir, həm özünü düz bilir, həm öz namazını qəbul olunmuş namaz bilir. Bu belədir. Hamıda elədir. Belə bir təsəvvür var. Amma bu ayələrdə Allahutaala bizə əsl namazın əlamətlərini deyərək başa salmaq istəyir ki, hansı namaz Allahın nəzərdə tutduğu namazdır. Çünki qeyd etdik, Allah Mə'un surəsində deyir: "Vay olsun namaz qılanlara." Vayul lil-musallin. Həqiqi namaz qılanların digər bir xüsusiyyəti: "Valladinhum bişehadatihim qaimun." Digər bir xüsusiyyəti öz şahadatlarının üstündə durmaqdır. Burda bu ayənin təfsirində imamlarımız alimlər yazırlar ki şahadat deyiləndə ən ibtidai mərhələsi bir hadisəni müşahidə edib o barədə olduğu kimi məlumat verməyə deyilir. Hər hansı bir hadisəni görürsən, iki nəfər arasında söhbət gedir, baysa var. Bir ixtilaflı məsələ var. Sən də görürsən, bilirsən, məlumatlısan. İnsan olduğu kimi məlumat verərsə, əgər ondan istənilərsə və haqqın tərəfində təbii olaraq olarsa, ona deyirlər sən şahadətinin üstündə durdun. və la taktu şahada və mən yiktum ha fa innahu asmun qalbu şahadəti gizlətməyin hər kəs şahadəti gizlətsə onun qalbi xəstədir görürsən ki iki nəfər arasında ya iki cəmiyyət arasında bir ixtilaf var bir razılaşmadılar məsələ var sən də bilirsən haqq nadan ibarətdir. Məlumatsans, hadisəni ya indi keçəndə görüb‌sən, ya kimsə sənə danışıb, ya oxuyubsan, hər halda bu gün bu siyasi proseslər ki var, gedir, siyasi xəbərlər, ictimai xəbərlər, bütün bu məsələlərdə siz görürsüz, bula şəhadat məqamında yalan şəhadatlar verirlər. Bu ibtidai mərhələsidir. <coughs> Bunun ən ali mərhələsi biz şahadat veririk Allahın varlığına, Allahın birliyinə. Şəhidəllahu ennahu la ilaha illa hu valləlaika. Və ol ilim qayman bil qist. Allah deyir, Allah öz təkliyinə, təvhidinə şahadat verir. Mələklər şahadat verir ilm sahibləri şahadat verir. Biz namazda, azanda, iqamədə şahadat veririk. Hətta peyğəmbərimiz öz hüquqi məqamına, hüquqi məqamına şahadat verir. Biz necə deyirik? Əşhadu anne Muhammədə Rasulullah sallallahu alayhi və ali və sallam. Peyğəmbər də bu şahadəti verirdi. Bu şahadəti verməli idi. İzaca akal munafiqun qalu neşədə innəka la rasulullah və la ya'lamu innəka la rasulullah. Munafiqlər dedilər ki Sən Allahın rəsulusansan. Allah bilirsən Allah rəsulusansan, amma Allah deyirlər yalan deyirlər. Demək, şahadətləri var dildə, əməldə yoxdur. Sözdə var, amma itaatdə yoxdur. Şahadət də deyiləndə itaatda nəzərdə tutulur. Yəni itaatim varsa, o şahadətə uyğun rəftarım varsa, onda sən o şahadəti təsdiqləmiş olursan. O şahadət qiyamət günündə sənin karva gələcək. Səni xilas edəcək. Yoxsa sadəcə olaraq azanda şahadət verəsən İqamətə şahadat verəsən, deyəsən ki, mən Allahın varlığına, birliyinə, peyğəmbərin peyğəmbərliyinə, İmam Əlinin imamətliyinə şahadat vermişəm, amma əməldə isə ilə digərlərinin yolunda olubsan. <coughs> Allah deyir: "Nəllədinə qalū rabbunallāh, summa istiqāmu." Onlar ki, deyirlər, Rəbbimiz Allahdır, yəni şahadət verirlər. Şahadət verirlər ki, Rəbbimiz Allahdır. Son məstaqamu. Sonradan duruş göstərirlər. Demə şahadət duruş göstərmək tələb edir. O da şahadətdədir. Valladinhum bişahadatim qaimun. Qaim namazda qiyam eləyir ya. Ayaq üstə durur, dururuq buna qaim deyirlər. Yəni şahadətinin üstündə durubsan, şahadətün xərclər tələb eləyəcək. Səndən ömür istəyəcək, zəhmət istəyəcək. Onun bədəlini ödəməlisən. Onun əvəzini ödəməlisən. Elə şahadət verəsən ki, sənsə yox, yox. Allah deyir: "İnnellezine qalu Rabbunallah summa istaqamu tetanazzalu alayhim almalai'ka alla takhafū wa la tahzanū." Onlar ki deyirlər: "Allah Rəbbimizdir", şahadət verirlər Allahın varlığına, birliyinə, sonra duruş göstərirlər, Allah onlara mələk nazil eləyər. "Alla takhafū wa la tahzanū." Qorxmayın, kədərlənməyin. Dünya bundan ibarətdir. Ya qorxu çində yaşayırıq, ya da kədər içində. Ümmətlər dünya bu iki məsələnin ətrafına fırlanır. Və əbşuru bil-cənnəti ləti kün tumtəadun. Beləşlər sizə vədə verilmiş cənnəti müjdə edəllər. Baxın məsələ nə qədər rəhmətlidir. Allah deməyə yoxdaca. Onun sininə durasan, yəni şəhadətü Əməldə göstərəsən. Onda Allah deyir bu 3 vədəni mələklər sənə verəcək. Deyəcək ki, qorxma. Yəni qorxmayacaqsan. Kədərlənmə. Kədərlənməyəcəksən və cənnət vədəsini verilə, veriləcək. Namazda, orucda, bunlarda cənnət vədəsi verilmir. Heç bir ibadətdə Allah təala cənnət tədvrəsi verməyib. Namaz qıl cənnət verərəm, oruc tutub cənnət verərəm, yoxdur bunlar. Burada deyir, çünki burada müqavimət göstərirsən göstərməyi var. Duruş göstərməyi var. Əsas məsələ budur. Ümdə məsələ budur. Baxın, dedim dünya iki şeyin ətrafında fırlanır. Ya qorxudur, ya kədərdir. Nəysə çatmışıq, həyatda nəysə nail olmuşuq. Nəysə də nail olmaq istəyirik. Kialdan xaric deyil də? Nail olduğumuz məqamlar var, məsələlər var. Nail olmaq istədiyimiz, yetişmək istədiyimiz məsələlər var. İndi ticarətdə ola bilər, elmdə ola bilər, digər sahələrdə ola bilər. İnsan nə nail olubsa belə bir onda hiss var. Birdən əldən verərəm. Bu qorxu hissidir da. Bu nədir, qorxu hiss. Qorxu. Ticarətdə sən qorxursan, birdən itirərəm. Elmindəsən, birdən qorxursan, itirərəm. Oxumasam azalar elimi, yadımdan çıxar. Canımı itirərəm, sağlamlığımı itirərəm, övladımı itirərəm. Dünyanın bir hissəsi qorxudur. Digər bir hissəsi də qəm-kədər qüssədir indid nə isə itirmişük ya da nə hal ola bilməmişük əlimizdə olub itirmişük insan itirəndən sonra əlindən çıxandan sonra qəm-qüssə baş verir biri imtahana hazırlaşır məsələn istəyir imtahana qəbul olunsun nə qədər ki imtahan Vermiyim imtahanın nəticələri məlum deyil, o qədər qorxusu var. Nə olacaq? Qəbul olaram ya yox? Yüksək bal əldə edərəm ya yox? Bu qorxusu var. Da nəticələr elan olandan sonra əgər nəyi itiribsə, nə olacaq? Qıssə başlayacaq. Naratlıq başlayacaq. Dünya bundan ibarətdir. Allah deyir, istəyirsiz sizin Qamınız, qüssəniz, qorxunuz olmasın. Qalu Rabbunallah summa staqim Allah dediniz, o sözün üstündə durun. Şahadətinizin üstündə durun. Nə tələb eləyir sizdən o? Elə belə deyil. O vaxtı gətirdilər Ammar da Sümeyyəni də anasında, Yasər də atasında dedilər deyincə Rəbbimiz bütlərdir. Sümeyyə demədi. Ammarın anası da demədi, Yasər atası da demədi. Onlar qətllə yetirdilər. Ammar da təqiyə eldi, vəziyyətdən çıxdı. 106-cı ayə Nəhl surəsində onun barəsindən nazil oldu. Baxın O dövrdə belə idi. Deyidilər, Allahı inkar etməlisən. İndi deyə bilməzlər səndə ilə Allah yoxdur. Allahı inkar elə. İndi deyirlər, sən Allahın dediklərini eləmə. Ta Allahı inkar eləmək olmaz ki. Allah nədir, nədir? Məsələ bütparəstliyi niyə İslamda qəbul olunmur? Niyə bu qədər İslam ona qarşıdır? Niyə şirk enna şirk elə zulmun azim? Şirk böyük günahdır. Allah Quranda deyir ki, şirki tövbəsiz qəbul etmərəm. Bilirsiz niyə? Şirk, yəni bütparəstliyi, yəni insanların bir göstərişi olmayan, əmri olmayan, heç bir yolu olmayan bir mənbəyə bağlanması. Daşa istəyi eləyir. Hə, Yaponların böyləri başa düşmür ki, ağlıları başa düşmür ki, bu bu büddərdən heç nə çıxmaz bu cəmiat üçün. Onlar stilirlə olaraq bağlansınlar. Qo o hisşi var buların içində Allaha axtarırlar. Qo o his aldansın. Elə bilsinlər elə Allahlar elə o daş kəsəydi o özəllərlə ilə düzəltdikləri o heykəllərdir. O çünki göstəriş vermir ki. Onu göstərirlər özləri göstəriş verirlər. Onu göstərirlər, deyirlər indi biz necə deyir elə yaşamaq lazımdır. Biz deyirik bunu yemək lazımdır, biz bunu içmək lazımdı, biz deyirik belə geyinmək lazımdır, biz evlenmeyi belə evlənmək lazımdır. ki itaat eləmək istəyirsən, elə elə buna itaat. Bugün Allah'ı inkar eləmək mümkün deyil. Bugün sənə deyəcək Allah'ı kabul elə. Elə sən de elə bütpərəs kimi o Allah'ı kabul etmiş olarsan ki, Onun sənin üzərində heç bir təsiri yoxdur. Onun əmrləri yox. Digərlərinin əmrlərini yerinə yetirirsən. Onun göstərişi ilə yox. Meyan quvələrin göstərişi ilə sənin üçün cızdığı, təyin etdiyi o xətt ilə gedirsən. Müslüman da ola bilərsən. Zahirdə namaz da qıla bilərsən. odur. Bu gün biz Allah'a şahadət veririksə, onun tərkibində bu söz nələr var? Yəni şarab haramdır. Yəni uğurruq haramdır. Yəni zülmə təslim olmaq olmaz. Yəni hicab vacibdir. Yəni qibət haramdır. Şahadət verməyin nəticələri var. O nəticələrə bağlanmaq lazımdır. Onları qəbul etmək lazımdır. Onları həyatında göstərmək lazımdır. Əməldə göstərmək lazımdır. Peyğəmbərimizə şahadət veririk. Peyğəmbərin peyğəmbərliyinə. Dədim, ayəni oxudun. Münafiqlər gəlib dedil ki, Münafiqin surəsinin birinci ayəsidir. Sən Allahın rəsulusun. Bu sözü demelidirler çünkü bir kısım insanları azdırmak lazımdır. Ora kadar vuruştular, çalıştılar ki peygamberin peygamberliğini inkar etsinler, edebilmediler. Ya ya vuruşmadılar. Gördüler ki yok bu adından biz öz dünyamıza çatabiliriz. Geldiler girdiler ortaya. Harda bilinir bu hakikaten de peygambərə verdi şəhadətində sadiqdir. Hardan bilinir bu? Vəzə duə ilallahu va rasulih li yahkuma beynehum iza fariqun minhum mu'ridun. Bir əməldə bilinir də. Onlar arasında hökm etmək üçün Bu münafiqlər dəvət olunanda, müsəlmanlar dəvət olunanda izə fəriqün minhu munafiqlər eraz elirdi, yəni sözə qulaq asmırdı. Məsələn bir məsələdir, bir ixtilaflı məsələdir. Ya bir iş var, onu görmək lazımdır. Bir çətin məqam var, onu həll etmək lazımdır, çətin bir məsələ var. Döyüş məsələsidir. Ya pul məsələsidir. deyəndə ki, gəl peyğəmbərin sözünə qulağasın. Gör nə deyir peyğəmbər. İxtilaf edirsiniz? Görüm peyğəmbər nə deyir. Filan şeyin dalınca kim getməlidir? Gəlin görək peyğəmbər nə deyir. Və in yekun lahumul haqqu ya'tu ilayhim muz'anin. Əgər deyir bunlar haqq olsaydılar, yəni bunların xeyrinə olsaydı, bu münafıqların xeyrinə olsaydı, qaça-qaça gəlirdilər. Bunun mənası nədir? O mənaası budur ki, bu şəhadət verib ki, dindən mənim xeyrimə nə olarsa, mən onu eləyərəm. Xeyirmə olmayan eləmirəm. Nə, nə mənfaydamadır? Dünya dünyamadır. Dünyamı təmin eləyir. Onu eləyərəm. Allah Qurani-Kərimdə deyir: "Fələ və rabbikə la yu'minun hatta yuḥkimūka fī mə şəcərə baynahum." Sümma la yajidu fi anfusih harajan mimma qazaita oy selim taslima. 65-ci ayədə Allah Nisa surəsində buyurur: Sənin Rəbbivə and olsun peyğəmbərim. Bax. Bir bu ayədədir Allah buyurur, deyir: And olsun sənin Rəbbivə. Əgər sən hər hansı bir məsələdə hökm etsən, kimsə qəlben narazı olarsa, O Müslüman değildir. O mümin değildir. O mümin olmamıştır. Bakın bu şehadet verir. Bu diyor, Eşhedü en la ilahe, ilahe illallah. Eşhedü enne Muhammed'e Resulullah. Şehadet üstünde durmak değilende, de emelde durmak nazarda tutulur. Ben Vaxt azdır, deyə çox dərnə getməyim. İmamətlə bağlı bir məsələyə toxunum. Əziz Ələyləssalam -Əl -Əl rəhbədə Bilirsiniz, dəstələr gəlirdi, şəhərlərdən, müxtəlif şəhərlərdən müayinədələr gəlirdi, heyətlər gəlirdi. İmam Ələyləssalama -Əl -Əl sual verirdilər ki, deyirsiz, peyğəmbər Qadirxumda imamatı elan etmişdir. Dəlil sübut nədir? Şahidləriniz var. Əlbəttə o, orada şahidlər çox idi. Ha, üstündən 25 il keçib, İmam Əli (s.ə)nın xilafət dövrüdür. Müəyyən sahabelər, sahabelərin böyük əksəriyyəti, o kibar sahabelərin böyük əksəriyyəti dünyasını dəyişmişdi. Amma böyük əksəriyyəti də var idi. Ayənisə sizdə var idi. İmam Əli (s.ə) dəfələrlə şahid istədi sahabələrdən. Belə oturmuşdular. Dedilər: "Şəhadət verin. Siz olubsuz da. Kim şəhadət verə bilər?" Müəyyən sahabelər şəhadət verdilər. İmamə (s.ə.s) gördü Ənəs ibn Malik sakit durub. Ənəs bilirsiniz kimdir? Allah insanın ağibətini xeyr eləsin. Ənəs o şəxsdir ki, İllərlə peyğəmbərə xidmət elədi. Peyğəmbərin xidmətçisi idi. Düzdür, o vaxtdan da elə problemi var idi onun. O vaxtdan var idi. İstəmirəm day haşiyəyə çıxım. Ordan da bilinir ki, tarix göstərir ki, ordan problemləri var idi. Amma peyğəmbərə xidmətçi idi. İmam dedi: "Summa Aqbala ala Anas, feqala ya Anas" Üzün tutdu anəsə dedi anə sən niyə şahadat vermədin? Orda şahadat verdilər. Dedi mən qocalmışam. Pəydlaşım zəifləyib yadımdan çıxıb. Yaşı da çox değildi, 50-yə yaxın idi. Çünki anəs kiçik idi, peyğəmbərə xidmət edirdi. Kiçik yaşlarında idi. İmam Ali də salam ona qarışıq elədi. Dedi: "Fela amatakallahu hatta yabtaliyaka bi barsin la taqtiyuhu al-ammama." Dedi: "Əgər indi hədisləri oxuyacam, məddəsə də burada qısadır. Deyir: Əgər yalan danışırsansa, İmam bilirdi yalan danışdığını. Allah səni bərəs xəstəliyinə Keçmişdə olub bərz xəstəliyinə duçar olasan, amma mənə də bükəsən, onu itirə bilməyəsən. Başından bərz tutmuşdu. İndi mən tarixə müraciət eləmişəm, o şeyləri çıxardmışam sənədləri. Bir xəstəlik idi keçmişdə olub, hətta Quranda Allah təala buyuruq, "O briul əkmə vəl əbrəsa və uhil mautə bi'nillahi." İsa peyğəmbər dövründən vardı, çox əlaqsız bir xəstəlik idi. İsoperan bərdir mən o xəstəliklərə də şəfa verdim. Ağə ona dedi ki, sən o xəstəliyə lüçar olarsan, dəri xəstəliyi idi. Allahumma man katama hadhihi şehadə aləl-isam qarışıq elədi. Dedi Allahım, hər kəs şahadəti gizlədərsə vəhu ya'rifuha. Hansı ki, bilir, həqiqətən ağahdır. Fələ təxrujü dunyə hattə təcə'ələ bihi āfa. Yo rafu biha. U ölməmiş on bu xəstəliyə düçar ilə. Qəbub birsin haqındadır, batilindədir. Fəbarəsə Ənas deyir, Ənas o xəstəliyə düçar oldu. İbn Quteybiya bilirsiniz, Əl-Usunə məşhur alimlərindən də deyir, kana bi veci barasun. Onun üzündə o dəri xəstəliyi var idi. Wa zəkara qawmun anna aliyan deyir, alimlərin bəziləri deyir ki, Alay aləssalam səlahu anqəli rasulullah. Alələssalam onun istədi şahadət versin. Qadirxan barəsində. Allahumma vale man və alə va dim man və ada. Qadirxan barəsində şahadət verməsini istədi. O isədir imtina elədi. Fəqala kəbirtu sinnə və nəsitü. Yaşım çoxdur və mən axtardım 50 yaxşıya. 50 yaşa olub, 50 yaşa yaxın olub, 50 yaşdan yuxarı olmayıb. Faqala Aliyun dedi: Yaşım çoxdur, hocalmışam, unutmuşam. İmamə səmboydu: İn kənə in kuntə kəzibən fədarəbəkəllah bi beyda la təvərihəl lə əmmama. Yalan danışırsansə, elə bir xəstəliyət tutasan, bəraxsəstəliyət tutsan, amma məni bükməklə də onu itirə bilməyəsən. Baxın. İmamətə şahadat. Şahadat bir var dildə, bir də var əməldə. Sən bu həm dildə vermir, həm əməldə vermir. Hər kəs imaməti qəbul eləmişdi zahirən. Siz bilirsiz, bu insanlar Əhləbeyt dövründə belə azad, rahat öz fikirlərini bildirə biliblər ha? Digər dövrlərdə o Ömər oğluğun əhvalatını eşitdibsizdə Abdullah ibn Ömər İmam Əliyə salama beyət eləmədi. Ağaya dedilər onu gətirə beyət etəsi lazım deyir. Həccac ibn Yusuf o tarixin ən gaddarı, qan tökəni Xəlifə seçiləndə bu eşidilir ki, Cac gəlib hakimiyyətə Ezid tərəfindən gəlir gecə vaxtı, qapını döyür. Xəlifə oğludur, bu da tanınmış adamdır. Nə gəlibsən? Gəlmişəm bəyət eləyim. İmamə bəyət eləyim. Yəni bu vaxta niyə sabah gələrdində peyğəmbər buyurur, "Əgər insan imamına bəyət eləməsə dünyasını dəyişsə cəhənnəmə gedəcək. Mən bilmirəm səhərə qədər yaşayaram ya yox. Ay. Məlum, sən ki İmam Əli əleyhissəlamə bəyət eləmədin. Və Həccad da bilir. Bun qələr içəri Həccad deyir, nə üçün gəlibsən deyir bəyət eləməyə? Başlayır bu nağılları danışmağa. Həccad da yorğanından ayağını çıxardı, deyir ayağıma bəyət elə. Bilir axı bu qorxudan gəlib bəyət eləməyə. Bu Əli əleyhissəlam'a bəyət eləmir. Həşəs olsaydı Əli əsəlam yerinə bu dünyəvi adamlardan anasının dilini boğazından çıxardardı, deyərdi ki, sən nə təri yani bilmirsən, sən orada değildin, qocalmışam. Belə sər hadislər var, məndə tarixi məqamlar var, hətta Əli huseyndən ən təəssüfküş Alim Zəhabi deyir öz kitabında deyir ki Amr ibn Dinar an Abi Cafer ibn ibn Dinar deyir ki Abi Caferdən kana anası ibn Malik abrəs və bihi wadha şadidun deydi o anası ibn Malik o barəs xəstəliyinə dair xəstəliyinə düşər olmuşdur. Şahadət məsələsi ən ümda məsələ şahadətdə albatta Allahın varlığına bileyinədir. Peygəmbərin peyğəmbəlliyi nədir? Əməldə. Əməldə şahadat vermək. Dildə yox. Dildə bütün müsəlmanlar bu şahadat verirlər. Əməldə şahadat vermək. Həqiqətən də sən hər hansı bir məsələ ilə üzləşəndə orda peyğəmbərin sözü varsa, digərlərin də sözü varsa, Allahın sözü ilə yanaşı, hər hansı digər bir göstəriş də varsa, orda sən şahadatı və əməl eləyəsən Allahın sözünü, peyğəmbərin sözünü, imamın sözünü üstün tutasan